Hörmətli Sevinc xanım, əvvəla sizi və hörmətli tamaşaçılarımızı salamlayıram. Rusiyada ciddi siyasi proses başlanır. Əslində Rusiyada 10suz da 2021-ci il rahat keçməyəcəkdi, çünki sentyabr ayında dövlət Dumaсына, Rusiyanın parlamentinə seçkiyər keçiriləcəkdi və Aleksey Navalnin rəhbərliyi ilə müxalifət də həmin seçkiyərə çox ciddi hazırlaşırdı. Hətta Belarusdakı hadisələr başlayanda artıq Rusiya iqtisaiyyatının içindən belə səslər gəlirdi ki, düz 1 il sonra Rusiyada dövlət dilməsinə seçkilər zamanı Rusiyada da analoji bir proses həyata keçiriləcək. Ona görə də Rusiya hakimiyyəti çox narahat idi 2021-ci ilin seçkilərindən və görünür hadisələri qabaqlamaq istədilər. İnsan yoxdur, problem yoxdur prinsipi ilə Avqust ayında Aleksey Navalnini zəhərlədilər, amma qaş düzəltmək istədikləri yerdə göz vurub çıxardılar. Sağ olsun, Almanların yaxından müdaxiləsi ilə Aleksey Navalnini xilas etdilər. Həmin o zəhərlənmə nəticəsində Navichokdan zəhərləmişdilər onu. O ölmədi, 17 günlük komadan sonra onu həyata qaytardılar. Aleksey Navalny də çox cəsarətli bir siyasətçi olaraq vətəninə qayıtmaq qərarını verdi. Deməli hökumət birinci zərbəni bu uğursuz zəhərlənmədən aldı. Bütün dünya gördü ki, Rusiyada elə bir hakimiyyət var ki, siyasi məqsədlər naminə öz rəqibini açıq-aça kimyəvi silahla məhv etmək qərarını verəcək qədər qaddar bir hakimiyyət var. Və sonra da Çox ciddi jurnalist araşdırmaları çıxdı ortalığa. Aleksey Navalny özünə gələndən sonra özü də bu araşdırmaları apardı. Hətta FSB-nin çox mühüm vəzifəli şəxslərindən birini özü danışdırdı. Şəxsən ümid edirəm ki, bizim tamaşaçılarımızın biraz məlumatı var bu prosesdən və tam dünya üçün sübut olundu ki, bu zəhərlənmə dövlət səviyyəsində olub. Məqsəd Aleksey Navalny-ni öldürmək olub. Yalnız xoş təsadüflərin nəticəsində ilk növbədə pilotun təyyarəni tez yerə endirməsi, sonra da deməli Almaniya həkimlərinin ciddi müdaxiləsi Aleksey Navalnini labid ölümdən qurtarıb. Deməli beləliklə birinci zərbəni hökumət burdan almışdı. İkinci dəfə isə Aleksey Navalnı Rusiyaya dönmək qərarını verəndə hökuməti çətin vəziyyətə qoydu. Mən elə həmin günü yazı yazmışdım ki, Aleksey Navalny elə bir gediş edib ki, Rusiya hökuməti üçün istənilən halda artıq asan həll yoxdur. Ya Aleksey Navalny vətənə dönüb müxalifəti sentyabr parlament Duma seçkilərinə hazırlanması ilə göz yummalı, barışmalı olacaq və müxalifət çox ciddi, müsbət bir performans göstərəcək sentyabr ayında. Ya huddə Navalny həbs eliyib özü siyasi böhran yaratmağa məcbur olacaq. Belə də oldu. Hökumət müəyyən tərdibdən sonra Navalni-ni həbs etmək qərarı verdi. Ona qarşı uydurma ittihamlar var. 2014-cü ildən qalma bir məhkəmə qərarı var. O vaxt da şərti hökm veriblər. Güya indi o şərti hökmü ciddiyə dəyişmək istəyirlər, əsl azadlıqdan məhrum etmək ilə əvəz eləmək istəyirlər. Həmin hökümlə 3 il yarım müddətinə onu real olaraq azadlıqdan məhrum etmək olar, amma bununla da kifayətlənməyiblər. Çoxlu başqa cinayət işləri də açılıb. Yəni prinsipsiya Rusiya hakimiyyəti bu günə verdiyi mesaj budur ki, Aleksey Navalnini həbs etmək niyyətindədir. Amma Navalninin həbsi də özü başqa bir baş ağrısı yaradıb. Məsələ burasındadır ki, indi biz hamımız birlikdə bunu müşahidə edib qiymətləndirə biləcək. Açığı nəzəri cəhətdən bunu qiymətləndirmək heç də həmişə asan olmur. Azadlıqdakı Navalny təhlükəlidir Putin hakimiyyətinə yoxsa həbsdəki? İndi biz hamımız birlikdə bu sualın cavabını verəcəyik. Hələlik isə görünən budur ki, Aleksey Navalny böyük cəsarətli addımı ilə ciddi bir situasiya yaradıb və onun həbsindən sonra bütün dünya dəyib bir-birinə Baxın, dünyada demokratik qüvvələrin ələ bir strukturu, elə bir lideri yoxdur ki, artıq bu həbsə öz qiymətini verməsin. Demək olar ki, ABŞ, Avropa Birliyi başda olmaqla, dünyanın bütün demokratik quruluşları dərhal Aleksey Navalnin azad olunmasını tələb edirlər. Dünyanın nüfuzlu qəzetləri, televiziyalarının baş xəbəri Aleksey Navalnin həbsi və ona verilən beynəlxalq təpkilərdir. Rusiya oturduğu yerdə özünü çox ciddi bir siyasi böhrana salıb. Yeri gəlmişkən Aleksey Navalny ilə bağlı Rusiyada yaşananlar bizim cəmiyyətimiz üçün də xeyli mesajlar verir. Biz yeri gəldikcə söhbətin gedişində, gələcək söhbətlərimizdə bu barədə danışacağıq. Amma elə buradaca mən vurğulamaq istəyirəm. Baxın, insanlar çox vaxtı öz Yanlarında, böyür başlarında baş verən hadisələri qiymətləndirməyə çətinlik çəkirlər. Amma uzaqda yaxud da tarixdə baş vermiş hadisələri daha ayxıq qiymətləndirə bilirlər. İndi Rusiyada baş verənlər bir daha bizim hamımız üçün göstərir ki, avtoritar rejimlərdə demokratiya uğrunda mübarizə nə qədər çətin işdir. Həyat bahasına, azadlıq bahasına başa gəlir. Bu günləri necə qiymətləndirməmək olar ki, bir çoxlarının həsrətlə baxdığı Almaniyadakı o gözəl həyatı buraxıb, Aleksey Navalni həbs olunacağını bilə-bilə gəlir vətəninə və istəyir ki, ya azadlıqda xalqına xidmət eləsin, ya da həbsi ilə xalqına xidmət edib onları demokratik dəyişikliklər uğrunda mübarizəyə səfərbər eləsin. Çox Cəsarətli bir addımdı. Hörmətə layiq bir addımdı və həm də hər kəsə bir mesajdır ki, demokratiya yaxşı idarə etmədir, amma çox təəssüf ki, fədakarlıqsız, qurbansız da mümkün olmur. Beləliklə, Aleksey Navalny öz cəsarətli addımı ilə Rusiya hakimiyyətini çox çətinə salıb. Bunu açıq demək lazımdır ki, Rusiyada onsuz da ya elə ya belə biraz tez, biraz gec Müəyyən bir siyasi böhran olacaqdır. Çünki avtoritar hakimiyyətlərin hamısının bir gün böhranla üzləşməsi labüdtdür. Rusiyada da xüsusilə ötən il çox ağır iqtisadi böhran yaşanıb. Sosial problemlər artıb. Artıq xalqın qarnını imperiya şüarları ilə doldurmaq olmur. Qırım bizimdir, Suriyada bizim əskərlərimiz durur. Rus ordusu gedib Qarabağ-a da çıxıb, Rus ordusu Ukrayna-dadır, Rus ordusu Abxaziya-dadır şuarlar ilə artıq Rusiya xalqlarının qarnını doyuzdurmaq olmur. Onlar da həm sosial rifah istəyirlər, ondan da vacib ləyaqətli, dürüst həyat istəyirlər. İstəyirlər ki, onların varidatı korrupsiyanın yemi olmasın. İstəyirlər ki, onlar özlərini reallaşdırsınlar. Belə bir cəmiyyət arzulayırlar. Ona görə Rusiya-da onsuz da belə bir bəhran gözlənilirdi. Navalny sanki bu siyasi böhranı biraz irəliyə çəkdi. İndi bu saat bu böhranın nə ilə nəticələnəcəyini dəqiq söyləmək çətindir. Çünki açıq şəxsən mən öz mülahizəmi deyim ki, Rusiyada narazılıq çox olsa da hakimiyyətdən Navalny çox populyarlaşdı da, xüsusilə də son bir neçə ay ərzində onun populyarlığı çox artıb. Həm o uğursuz nəticə əldə olunmayan suiqəss cəhdidir, həm də sonda onun çox cəsarətli jestidir. Navalny-nin nüfuzunu artırıb, Rusiya cəmiyyəti onun ətrafında birləşir, o birləşdirici fiqura çevrilir tədricən, real alternativə çevrilir. Amma bütün bunlara baxmayaraq hələ də mənə elə gəlir ki, Rusiyadakı hakimiyyətin bir az da vaxtı var. Hələ o hakimiyyət tamamilə yıpranmayıb. Ola bilsin ki, Navalny-nin bu belə deyək cəsarətli, cəsur addımı bu prosesi sürətləndirəcək və Rusiya indi artıq təkcə sosial-iqtisadi yox, həm də siyasi böhrana girəcək. Amma orada proseslər bir xeyli uzanacaq. Amma yenə də Rusiya hər halda bir var ki, Suriyanın, Ukraynanın, Cürdüstanın, Azərbaycanın, Ermənistanın təyil ilə məşğul olsun. Bir də var ki, artıq Xabarovskum, Vladivostokun, Kaliningradı, Moskvanın, Petersburgun və başqa şəhərlərin keçirilən o aksiyaların narahat olsun, onlarla məşğul olsun. Artıq bilirik ki, sabah Rusiyanın 50-yə qədər şəhərində, hər halda mən bu müsahibəni verənə qədər bu qədər şəhərdə müəyyənləşmişdi, bəlkə də daha çox şəhərdə aksiyalar keçiriləcək. Birinci dəfədir ki, Rusiya hakimiyyəti təqribən Azərbaycan standartlarına yaxınlaşıb. Yox, çatmıb belə. Onlarla Navalny tərəfdarı həbsolunu mitinqdən əvvəl bütün ölkə boyu ucqarrlarda, e, deməli, həbs olunublar, vilayətlərdə həbs olunublar, Moskvada və Piterburqda həbs olunublar. Amma hələlik mən bu müsahibəni gündüz saatlarında verirəm. Deməli, 22 yanvar təqribən saat 4-də və bu saatda onlarla adam həps olunub mitingdən 1 gün qabağa. Bunu nəyə görə deyirəm mən? Bir tərəfdən əlbəttə bu çox repressiv hərəkətlərdir və yəqin ki dünya birliyi tərəfindən pislənəcək. Rusiyada sərbəst toplaşma azadlığının olmaması kimi qiymətləndiriləcək. Amma o biri tərəfdən mən hörmətli bizim tamaşaçılarımızın yadına salmaq istəyirəm ki, Azərbaycandakı repressiya standartı daha yüksəkdir. Biz təsəvvür eləyin, Rusiyadan bir 14-15 dəfə balaca bir ölkəyik. Və biz mitinq təyin eləyəndə mitinqdən əvvəl həbs olunub ya da müvəqqəti saxlanılan cəfə funksionerlərinin sayı 200-300 nəfər olur. Bir qayda olaraq. Təsəvvür edirsiniz? İndi bütün dünya dəyək bir-birinə ki, Navalinin tərəfdarları hələ heç mitinqə çıxmayıblar, mitinqdən əvvəl onlarla fəal saxlanılıb, amma bizdə yüzlərlə fəal bu 10 milyonluq ölkədə mitinqlərdən əvvəl saxlanılırdı. Amma hər halda demək Rusiyada çox təəssüf ki, artıq mitinqlərdən əvvəl profilaktik həbslər mərhələsinə keçir. Bu həm də onun ətrafıdır ki, artıq Rusiya hakimiyyəti Navalny tərəfdarlarının çox olmağından ehtiyatdanır. Onların mənəyəsiz mitinqlər keçirəcəyi təqdirdə böyük kütlə toplayacağından ehtiyatlanır. Artıq Rusiya hakimiyyəti əvvəllər əgər Navalni-ni saymamaq, görməmək xəttini götürmüşdüsə, indi artıq onun imkanı yoxdur ki, Navalni görməsin, saymasın. Onunla açıq mübarizə aparır, bütün gücünü artıq bu istiqamətə cəlb eləyib və biz yekun olaraq deyə bilərik ki, Rusiyadakı avtoritarizm nəhayət öz daxilində də təkzə sosial-iqtisadi yox, həm də siyasi böhranla üzləşdi.